Salam, hər vaxtınız xeyir sizi və tamaşaçılarımızı bir daha Türkiyədən, İstanbul şəhərindən salamlayırıq. Xəbər verdiyimiz kimi Azərbaycan Prezidenti İlham Əliyev Türkiyədə işgüzar səfərdədir. Şübhəsiz hər bir Azərbaycanlı özünü Türkiyədə öz doğma evində hiss edir. Bunun təbii əsasları var, tarixi əsasları var, ortaq soykök, ortaq tarix bunun ilk və əsas səbəbidir. Ancaq təbii ki, müasir dövrdə, çağdaş dövrdə Türkiyə və Azərbaycanın yaxınlığı, müttəfiqliyi, iki dövlətin siyasi müttəfiqliyi xalqların da yaxınlığını bir qədər də sıxlaşdırır və bunun müxtəlif sahələrdə iki ölkənin əməkdaşlığını genişləndirməyə, şaxələndirməyə əsas yaradır. Bugünkü səfər heç şübhəsiz həm də elə bunun nümunəsidir, iki ölkənin qardaşlığının, iki xalqın qardaşlığının nümunəsidir. Çətin günlərdə Türkiyə və Azərbaycan bir-birinin yanında olub. Biz bunu 2-ci Qarabağ müharibəsinin gedişi zamanı, 44 günlük müharibənin gedişi zamanı bir daha gördük. Türkiyə, onun rəhbəri Rəcəb Tayyip Erdoğan müharibənin ilk günündəncə Türkiyə Azərbaycanın yanındadır. Azərbaycan tək deyil deməklə Azərbaycana və ümumiyyətlə burada regionda baş verənlərə müdaxilə etmək istəyənlərə lazımi siyasi mesaj çatdırdı və onları neytrallaşdırdı. İndi Türkiyə ağır günlərini yaşayır. Bu yaxınlarda üzləşdiyi fəlakət nəinki Türkiyə tarixinin, ümumiyyətlə bu coğrafiyanın ən ağır, ən böyük fəlakətlərindən biriydi və bugün Azərbaycan Türkiyənin yanındadır. Elə hadisədən dərhal sonra Azərbaycan Prezidenti Türkiyəyə dəstək, humanitar yardım və xilas edici dəstəyinin göstərilməsi ilə bağlı tapşırıq verdi və bu uğurla icra edildi. Azərbaycanlı xilas edicilər burada xilas etmə işlərində uğurla iştirak etdilər. Ancaq hər halda Türkiyə bugün ağır günlərini yaşayır və qardaş qardaşın yanında məhz bu günlərdə olmalıdır və Azərbaycan da bu nümunəni nümayiş etdirməkdədir. Biz səfərin təfərrüatlarını, səfərin gedişini izləməyə davam edəcəyik və digər detalları, təfərrüatları növbəti buraxılışlarımızda diqqətinizə çatdırmağa çalışacağıq.